Azərbaycanlı stilist Orxan Seyidov dünyasını dəyişib. Bakı Post az xəbər verir ki, barədə onun dostları sosial şəbəkədə paylaşım edib. Onlar hadisənin təfərrüatlarını öyrənib. Bildirilib ki, Orxan Seyidov ötən gecə vəfat edib. Yaxınlarının verdiyi məlumata görə o qətlə yetirilib. Rəb sənətçisinin bıçaqlandığı deyilir. Hadisənin hansı zəmində baş verməsi isə məlum deyil. Qeyd edək ki, Orxanın 29 yaşı var idi. Faktla bağlı araşdırmalar aparılır. Yük maşını piyadanı vurub öldürüb. Qalatevi APS-nin məlumatına görə hadisə Bakı-Quba avtomobil yolunun Sumqayıtın yaşma bağları adlanan yaşayış massivindən keçən hissəsində qeydə alınıb. Belə ki, yolu keçmək istəyən piyadanı KAMAZ markalı yük avtomobili vurub. Piyada hadisə yerindəcə dünyasını dəyişib. Şəxsiyyəti məlum olmayan kişinin 40-45 yaşlarında olduğu bildirilir. Meyit aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.